La ilallah dedik dillərdə, qəlbimiz yad qaldı Rəbbinin yollarında. Bir kəlmə vardı ümməti bir edən, biz parçalandıq nəfsin qollarında. İlahı bildik ad ilə, iddia ilə, qorxu tapılmadı əməl sahəsində. Rəsulu bildik dildə, bayramda adla, uzaq düşdük sünnəsinin kölgəsində. Hər kəs haqqı deyil, özünü seçdi. Nəfsə qalxan bayraq dinə büründü, qardaşlıq ağır gəldi bu ürəklərə. İxtilaf rahat oldu, ülfət süründü. Bir bədən demişdi, oysa ki Allah Rəsulu. Ağrı bir demişdi, can bir demişdi. Biz yarıya gülüb keçən ümmət olduq. Özümüz tox ikən qardaş acdır demədik, biz buna gülüb keçən olduq. Qiyamət günü üzlər nə hal alar? Bu layiqetlik hansı cavabı tapar? Kəlməni daşıyıb haqqını tapdalayan Rəbbinin huzurunda hansı üzlə durar? Zəlalətdəyik, ağırdır bu söz amma haqdır, dərman da acıdır, lakin şəfadır. Çarə yenə kəlmənin öz nurundadır.